28 may 28 may Azərbaycan xalqının qürurla çiyəndiyi bayramlardan biridir. Təməllə 18-ci ildə qoyulan Şərqi İqtisadi Demokratik Respublikasının yaradıldığı gün, azadlıq, müstəqillik arzusu ilə yaşayan bir xalqın arxına qoşulduğu gün. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 20-ci əsrdə xalqımızın həyatında yeni bir mərhələ, tarixə hadisə oldu. İlk dəfə qanunlara səs hüququ verildi. Milliordu, milli ordu, pu, milli pul, milli bank beləcə müstəqil dövlətin təməlləri qoyuldu. 1918-ci il 9 Nəbər. Üçrəngli bayrağımız yaradıldı. O zamana qədər Azərbaycan Demokratik Cümhuriyyətinin bayrağı qırmızı rəngli idi. Sonra Məmməd Əmin Rəsulzadənin təklifi ilə üçrəngli bayrağımız Azərbaycan xanlarında yüksəldilə. 1918-ci il mayın 28-də qurulan dövlətdə böyük rol olayan Məmməd Əmin Rəsulzadə, Fətali Xan Xoyski, Əliğa Şirinovskiy, Səməd Bey Məhmdurov xalqın yaddaşında əbədi həq olublar. Düzdür, bu qurulan dövlətin ömür cəmi 23 oy oldu. 1920-ci il aprelin 17-sində sürət tovladı. Latın 70 il əsarətindən sonra Azərbaycan xalqı yenidən oyaqaldı. Müstəqilliyini tələb etdi. Bu yolda şəhidlər vermedi, amma öz yolundan dönmədi. 1991-ci ilin oktyabrında Azərbaycan ikinci dəfə öz müstəqilliyini elan etdi. Üçrəngli bayraq Azərbaycan səmalarında yenidən dalğalandı. Doğrudur, torpaqlarımız qəsd edildi, şəhidlərimiz oldu. Amma qanımız bahasına olsa da müstəqilliyimizi qoruyub saxladıq. 1993-cü ildə Ulu öndər Heydər Əliyev bu müstəqil dövlətin prezidenti oldu. Azərbaycan dövlətələşməsi üçün işləməyə başladı. 1994-cü ildə atəşcə sülh elan edildi. 1994-cü ildə əsli müqaviləsi də imzalandı. Beləcə yeni qurulmuş müstəqil dövlət inkişaf etməyə başladı. Hal-hazırda Azərbaycan bir çox dövlətə neft və qaz verir. Respublika günü 1991-ci ildə dövlətin müstəqilliyinin bərpasından sonra Dövlət bayramı kimi qeyd olunur. Mən bu bayram münasibəti ilə bütün Azərbaycanlılara təbrik edirəm. Ruhunuz şad olsun. Məmməd Əmin Rəsulzadə ulu öndərdir əliyidir. Təşəkkürlər. Yarattığınız bu dövlət bizim qürur mənbəyimizdir.